Əməkdar artist Rəhman Rəhmanov əməliyyatdan sonra ilk dəfə kamera qarşısına keçib. Biqaz xəbər verir ki, o Elgizlə izlə verilişinə açıqlama verib. O bildirib ki, əməliyyatdan sonra xeyli çəki atıb. Bir neçə gündür yataqdan qalxmışam. Az-az yemək də yeyirəm. Çox əziyyət çəkdim. Fəsadları hələ də qalıb. 13 kilogram arıqladım. Bu isə yaxşı deyil. Rəhman Rəhmanov oğlu Emilin və gəlininin ona qulluq etməməsi ilə bağlı sualları da cavablandırıb. İstəmirəm yanıma gəlsinlər. Onlar Bakıxanovda qalır. Bu virusla gəlmək, qayıtmaq yaxşı deyil. Onlara nəsə olar, nə edərəm? Onlara qurban olum. Gəlinim deyirdi ki, qal bizdə, sənə qulluq edəcəm, deyə aktyor əlavə edib. Qeyd edək ki, Rəhman Rəhmanovun əməliyyat zamanı bağırsaq yolunu kəsən daş çıxarılıb. Aktyor şəkərli diabetdən əziyyət çəkdiyi üçün əməliyyat açıq deyil, endoskopik yolla baş tutub.